Əziz dostlar, hörmətli izləyicilər, bu gün biz isə Xırdalan şəhərinin mərkəzində Kristal Abşeron bir yaşayış kompleksində yeni tikili 14 mərtəbəli binanın 9-cu mərtəbəsində ümumi sahəsi 64 kvadrat olan 2 otaqlı, əşyalı, əşyaların çoxusu daha doğrusu qalacaq kupçalı, təmirli mənzil təqdim edirəm. Təqdimata başladıq qonaq otağından. Mənzildə elektronika, bir də gördüyünüz bu divan çıxır. Qalan bütün əşyalar qiymətə daxil evin içində qalır. Döşəmə bambuq parketdir, orijinal iki otaqlıdır. Bütün otaqların pəncərəsi var. Qonaq otağını gördüyünüz mənzilin dəhlizidir. Buradan ümumi giriş qapısıdır. Sağ tərəfdə mətbəximiz yerləşir. Mətbəxdən balkona çıxış var, bağlı balkonu var. Kupça əldə hazırdır. Belə bir şkaf yığılıb, o da qalır qiymətə daxil. Su, qaz, işıq daimi, iki işlək lifti var. Keçək yataq otağını sizə təqdim edim. Burada isə yerləşir bizim yataq otağımız. Geniş yataq otağımız var. Binanın yeraltı qarajı, iki işlək lifti var. Bildiyiniz kimi Kristal Abşeron Xırdalının elit komplekslərindən biridir. Bazara, məktəbə yaxın və sanitar qovşağımız. Qiymət 115 min manat təyin olunub. Mənzil haqqında dolğun ətraflı məlumat üçün səhifədə telefon nömrəmiz qeyd olunub. Zəng vurub məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.